Xoş gördük hər birinizi, əziz izləyicilər. Mən Baxşeş müəllim kanalı vasitəsilə mərhəmət olan Allahın adına sizə salamlayıram. Bugün 25 aprel 2024-cü ildir. Bərdənin gözəl kəndi olan günü-gündən abadlaşan Lənbəran kəndindən sizə salamlayıram. Etibarən təşəkkür edirəm ki, maşını ilə 3 saat üçün mənim xidmətimdədir. Allah canına sağ eləsin. Təmənnəsi olaraq bir əmi kimi, bir dost kimi, Lənbəranlı kimi dəstək verir. Sana təşəkkür edirəm. Zəhmət olmasa bir məlumat deyəcəm, onu axıra kimi dinləyəcəm. Diqqətlə qulaq asın. Gələr etibar əmin. Gələk, əziz dostlar, əziz izləyicilər. 21 il bundan əvvəl, indi 2024-cü ildir, 21 il bundan əvvəl, 2003-cü ilin 24-cü dekabr ayında həmin ərəfələrdə kəndimizin dəyərli ağsaqqallarından olan Səməd müəllim haqq dünyasına qovuşanda o vaxtları Mədət əmi Bakı şəhərində kirədə yaşayırdı. Çox çətinliklə dolanırdı. Usta işləyirdi, sənətkar işləyirdi. Həmin ərəfələrdə atası Səməd müəllim dünyasını dəyişəndə 21 il bundan əvvəl bir igidin ömrüdür. Bax, bax, gördünüz bu balığı, bunu zəhmət olmasa seçin. Bax, kirədə yaşayan bir vaxtlardan danışıram. Bax, 21 il bundan əvvəl bax bu balığı atası Səməd müəllimin adına ehsan olaraq, bax, bax, buranı gəlin, seçin zəhmət olmasa. Mədət Səməd oğlu tərəfindən atasına ehsan. Kəndin bu tərəfdə bax, giriş başında bağlar var, meşəli ərazi var. Oradan 4 kilometr məsafə ilə, bax, bax, olan çəkin, yerin altı ilə, traktorla qazdıra-qazdıra, orayla gətirib, bax, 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 bu suyu gətirib çıxardıb bura. Təsəvvür edin ki, o vaxt bu ətraflarda su yox idi. Millət burada su dərdindən Allaha gecə günü düzgün yerə qoyub yalvardı, ay Allah, bir də bir çıxış yolu bizi bu bələdən tutar. Həmən o ərəfələrdə insanlar buradan elə bir ki, 3 kilometr, 4 kilometr məsafəyə gedir, basoqla, güyümlə, maşınla su daşıyırlar. O ərəfələrində Mədət əmi Bakı şəhərində, Şirədə yaşayır, barmağın ədib, çəkişlə, barmağın ədib, sənətkar işlədiyi bir vaxtda belə dövlətinə dəstək verir. 21 il bundan əvvəl vətəninə, dövlətinə, xalqına, kəndinə bağlı olaraq, bax, bax, gördünüz, bax, bu Lənbəran kəndində ilk dəfə, bax, həmən bu bulağı ehsan olaraq cəmatına və illəvasına, bax, tikib hədiyə verir. Atası Səməd müəllim də millətimizin xeyrində, şəhərində hamıdan bir yas şəhər qapıda hamıdan birinci olardı. Əlində lapaqqa, dəhrə, qarğı, ağa, tuğat ki, o vaxtı, indiki kimi, müasir vaxt kimi deyil idi. Ki, yerə gətsinə, qurşunlar, mağar. Gəlib hamının cəmatı yığırdı başına ki, gəlin bu yasinə köməliyək, dəstək verək ki, insanlar oturmaq üçün mağarını təşkil edək. Atası Səməd müəllim, el ağsaqqalı, bizim müəllimimiz. Bax, bu bulağı tikir, hədiyə verir, o vaxtlar. Həmən ərəfələrdə, usta işləyək, çəkiş döyə, barmağı nəzərdə, qazandığı pulla Lənbəran kəndində, bax, bunu unudan insan nadan olar, nakiş olar bunu unudan adam. Bir insan var ki, barmağını bal eləyib, ağzına salırsan, yenə də unutqandır. İnsan sözünün mənası Quran-ı Kerimdə insan. Nəyə görə insan gəlir? Yəni unudan, Rəbbini tez unudan. Elə insanlar var ki, ona nə qədər yaxşı olsan da, neyləsən də haqqı unudur. Amma elə insanlar var ki, görsən ki, 20 qədər hörmət edirsən, onu ömür boyu danışır. Yəni onu heç də unudanmaz. O adam o vaxtlarda belə barmağın ədədə gəlib sənətkar işləyir vaxtda, ailəsinin balalarının boğazını kəsib Lənbəran kəndinin az təminatlı ailələrinə, imkansız ailələrə ərzaq yardımdan və digər vasitələrlə dəstək verir. İlk xeyriyyə aksiyası startını Mədət əmi hələ o vaxt götürmüş. O vaxtı. İnsanların ən çətin yaşadığı bir vaxtlardır. Gəlin bir yaxından da krantı bir çəkincə hət olmaqda. Bax, belə deyil, bax, buradan su axır. Görürsünüz, bax, belə bir çən qoyub, özür. Mədət, bax, belə bir çən qoyub, bax, belə bir 4 kilometr məsafə ilə bağlarda o vaxtı haradasa 3 əsr bundan əvvəl oradan bulaq qaynayır, 3 əsr bundan əvvəl. Həmən o bulağı yerin altı ilə 4 kilometr məsafə ilə şlanqdan bax çəkə-çəkə gətirib çıxardıb bax bura. Bax, insanla bu territoriyada da kağıt adam olar, etibarən burada. Burada haradasa bir 100 ev olar. 100 ev, 100 ev. Təzə məhrə yaranan. 100 ailədən çox insanlar hələ yol kənarına keçən, gələn, müəyyən şeylərdən istifadə edən, kəndimizə qonaq gələn insanlar hələ faydalandığını demirəm. Onlar da faydalanır. Bu territoriyada nə qədər adam var, hamısı gəlir, bax, bu sudan götürür, ehsan kimi istifadə edir. Allah Səməd müəllimə də, eləcə də onun timsanda tüm dünyanın köçənləndirə rəhmət edir. Bax, hələ görürsün buna, bax, bax,
Heç bunlar hələ mənə gəlməz. Bax, buradan, gəl buradan tökülür. Bax, bir, buradan çək, bir. Bu iki şlankı da buradan çəkiblər ki, bax, bu küsələrlə, küsələrini tək olunur, rəhmət olunur da. Bu küsələrlə düz gedir tədə məhlələrin aralarına. Elə adam var, yaşlı qadınlı, yaşlı kişilik su gəlib götürə bilmir. Elə qadın var ki, anabazı, analarımız elə qadına var ki, hamil olur, gələ bilmir. Xəstə ola gələmir. Düz, bax, sən o başından, o başından. O birisi küçə, bu birisi küçə. Hamıya, hər yerə bax, yerin altından bilə gedir. Bu da insanlarımızın rahatlılığıdır. Elə bilməyin ki, Mədət əmini hansısa bir kral vəziyyətdə bir böyük bir, nəhəng bir iş adamıdır və yaxud da elə oturub baltayla pul kəsir. Xeyr, bu insanın kirələrdə yaşaya-yaşaya, zülüm çəkə-çəkə, barmağı nəzəzə, geyəsiz günüdünə qata-qata, hətta o çətin vəziyyəti yaşadığı vaxtda, bax bunu görsünüz, bax, bax ümumi quruluşuna baxana bilirsiniz ki, bu hansı çətinliklərlə həyata keçib. O vaxtlarından belə öz kəndinə elini obasına çalışıb ki, insanlar rahat olsun. İnsanların da rahatçılığı dövlət və dövlətçiliyimizi rahat yaşatmaq kimi bir şeydir. Lənbəran kəs sakinlərə, Lənbəran yaranandan dövlətinə, prezidentinə, xalqına, ordusuna, millətinə dəstək olan bir xalq. Etibarımız, əlavələrimiz var, olar bir asaqqal için. Sağ olsun Mədət müəllim, Allah kömək olsun. Siz göstərdiyiniz kimi də hamısı əl döymək işlərindən. Mədət müəllim, hələ o vaxtı kəsif vaxtından ərsəyə gətirib. Hamısı var, Mədət əminin öz əl işlərdir, sexdə öz üzrətli işlərdir. Kəsif ailələr üçün ərsəyə gətirib, Allah kömək olsun. Allah Səməd müəllimə rəhmət eləsin. Amin. O timsalını bütün ölənlərimizin hamısını. Amin. Ərsəyə gətirib, Allah kömək olsun. Allah başınla töksün. Amin. İndi gedirik, kəndin keçisi istiqaməti var. Orada da, olaq abi, onunla çəkib, mən sizə göstərəcəm. O da həmin vaxtlarında Lənbəran şəhidləri adına düzəlmiş bir, bax, bir balaca bir qulaqdır. Amma savabı böyükdür, nəhəngdir. Gəl bir də o löfəni orada çək. Löfəni, rəhmət olması orada çək. Operator, mənim evladım, bax, Şeyşin oğlu. Bax. Mədət Səmədoğlu tərəfindən atasına ehsan. Yəni Səməd müəllimi ruhuna. Bu da insanlarımızın rahatlığına xidmət edir. Demə, əziz dostlar, burada bu 21 il bundan qabaq düzəlmiş bu rəhmətli Səməd müəllimin adına olan ehsan bulağında. Bax, burada bir dənə bir şey diqqətini çəkir. Gəlin, yaxın. Görürsünüz? Mədət Səmədoğlu tərəfindən atasına ehsan. Bu 21 il bundan qabaq olduğuna görə o vaxtı Kiril əlifbasının yazılırdı. Ona görə də biz 21 il bundan qala olan bu tariximizi dəyişməməyə görə bu abidənin bu ehsan bulağının tarixini, keçmişini qorduğumuza görə bunu da ona görə məhz dəyişmədik ki, elə o vaxtdan 21 il bundan əvvəl olduğuna görə də elə bax, qoy bu löfə qalsın burada. Burada çox insanlar olur ki, rəhmətli Səməd müəllimin hörmətinə buraya çevirək ki, nəsə bir yenilik gətsinə bir dizayn adında, amma biz buna imkan verməmişik. Qoy elə 21 qala geri Mədət əmi Kirədə yaşadığı vaxtı, o çətinliklə yaşadığı vaxtı, bu öz əl qabağı ilə işləyib, bax buranı necə düzəldirsə, bugünkü tarixə, bugünkü illərə qədər qorunub saxlanıbsa, qoy indən sonra gələcək nəsələ bu qaydada qorunub saxlansın. Məhz ona görə biz bu löfəni onsunda dəyişməyik. 21 il bundan öncə Kiril əlifbasının yazılıb, ona görə də elə bu löfəni özümüz qorunub da saxlayırıq. Bibi, bu qulaq rəhmətli Səməd müəllimin adına ehsan vurulur. Bizə bir anamız kimi, bizim böyük anamız kimi, dəyərlimiz kimi istəyərdim ki, bir çıxış eləyəsiniz Səməd müəllimə, Mədət əmiyə. Bax bu, neçəndir ilə yaşayırsınız burada ana? 99-cu ildir. 99-cu ildir. 99-cu ildir. O vaxt da çox əziyyət çəkirdiniz, eləmi burada? Su tapmırdınız. Tapmırdıq. Bu, vurulandan sonra... Allah rəhmət eləsin, sonuçlarım. Allah ömrünüzün eləsin, Mədədi. Qazancın bol eləsin, canın sağ eləsin. Belə ürək istədiyi qədər bol-boluna kimə kömək eləyir, nə eləyir, Allah canını sağ eləsin. Rahatçılıq da gözəl insan, çox rahatçılıqdır, kəsilmişdir. Gətdik çən qoydu, paylaşdı 4 nəfər qapımıza. İndi 4 nəfər, 10 nəfər, 5 nəfər, nəsə onlar da çən qoyacaq, aparacaqdır. Həmən küçədə nə qədər adamlar istifadəyik. İstəşanı tuturuq altına içirik, amma o zaddan lığlı sudan gətirirdik. Allahın da olsun, səhərə qalanda iyilənirdi. Allah kömək olsun, Allah canın sağ eləsin. Mən ona orada da qonşu olmuşum, indi burada da elə kəsiyik, samartı. Mən ona minnətdarım.
Sağ olun. Allah sizi görürsə var eləsin. Çəkəmələdə yaşayan bütün insanların hamısını Allah var eləsin. Amin. Allah canını sağ eləsin ki, həmişə. Sağ ol Əhməd. Allah canını sağ eləsin. Bala, ömrün uzun eləsin. Yaxşı gəldin. Çox təşəkkür edirəm. Allah xoşbəxt eləsin balalarını, ailəsi ilə. Sağ ilə uzun ömür yaşasın. Sizlə belə başınız olsun. Sağ ol. Minnətdaram. Allah təala dünya doğdusa dəyməsin. Axan çeşmələr qədər Allah sağ olsun. Onlara dəyməsin. Allah var. Çox razıyım. Çox. Mən şəxsən çox razıyım. Hamımız razıyıq. Bizim mələbi ağsaqqalımızdır, dəyərlimizdir. Abəkirə mədədir. Bizim mələbi ağsaqqalımızdır. Mədət əmin ətrafında birləşib kəndimizi səhərləndirən bütün qardaşlarımızın hamısı Allah var. Amin, amin. Allah onun atasına, anasına rəhmət edir. Amin. Bax, demək bu bulaq haqqında sizə məlumat verdik. 21 il bundan əvvəl, 2003-cü ildə Səməd müəllim rəhməti gedəndən sonra kəndə ehsan olaraq mədət əmin. İlk öncə Kərədə yaşadığı vaxtları baxmamış xalqımız üçün, millətimiz üçün, dövlətimizə, elimizə, obamızı dəstək etməkdə nəzərdən edirik. Allah ehsan edir. Bax, buradan görürsünüz oradan, aradan bax. Lənbəran kət Qarabağ şəhidlərinin adına Ehsan bulağı, abidə kompleksi və şəhidlər parkı. Qələbə meydanı. Qələbə meydanı, abidə kompleksi. Bax, görürsünüz. Oranı da etibarəm. Neçənci illə? 2020-ci illə. 44 günlük müharibə qutarandan sonra təməli qoyuldu. 2001 illiyi tamam olanda da 2021-ci ilin 8 noyabrında da böyük kənd təlasürətdir. Rəşkoku əhəmiyyəti ziyalılarımız iştirak etməklə burada tüm televiziyalar, Qarabağ döyüşçüləri, şəhid ailələri, veteranları, şəhid anaları, şəhid ataları, ailə üzvləri olmaqla çox möhtəşəm şəkildə deyir. Orada atılış tədbiri həyata keçirilir. İndi ora haqqında da, bəli, ora haqqında da inşallah sizə məlumat verəcəm. İndi 2003-cü il ərəfələrində bir 20 il 18 il, 20 il bundan geriyə Lənbəran kəndinin keçəsi istiqamətində gedirik. Keçəsi istiqamətində 18 il bundan əvvəl Lənbəran şəhidləri adına belə bir bulaq inşa etdirib mədət həmin. İndi onu çəkib sizə təqdim edəyim. Ondan sonra da bax burada olan abidə kompleksini. Gedək keçəsiyə. Əziz dostlar, əziz izləyicilər, 21 il bundan əvvəl mərhum ziyalımız, müəllimim Səməd müəllim dünyadan köçən zaman oğlu Lənbəranımızın xeyrətçisi Mədət müəllim atası mərhum Səməd müəllimin adına Ehsan bulağının ilk şəxsi əl qabarı ilə öz şəxsi zəhməti ilə inşa etdirdiyi bulağı öz kanalımda sizlərə təqdim etdim. Allah Taala Səməd müəllimə rəhmət eləsin ki, zamanımızdə böyük incə çox sayda xeyriyyə işinə imza atmış Mədət müəllim kimi Azərbaycanımıza, Lənbəran kəndimizə dəyərli bir oğul qoyub getmişdir. Allah Taala hər iki dünyada mükafatlarını versin. Mövzumuzun bu yerində yaxşılıq haqqında dahilərimizin bir şeiri yadıma düşür. Dahilərimizdən biri yaxşılıq haqqında öz şeirinə belə demişdir. Hər kəsin öz qəlbi əksinə bənzər, yaxşılıq dünyada qalar yadigar, biz gəlib getsək də bir gün dünyadan, əksimiz dostlarda qalar yadigar. Allah Taala dünyadan köçən Səməd müəllim kimi ağsaqqalımızdan axirət dünyasında razı olsun ki, bu dünyada dövlətinə, prezidentinə, vətəninə, millətinə, el obasına, Lənbəranına gecəli gündüzlü bütün varlığı ilə xidmət edən Mədət müəllim kimi, eyni zamanda Mamed əmi kimi oğullar qoyub getmişdir. Bütün aləmlərə rəhmət olaraq göndərilmiş Həzrət Muhammed əleyhissalamın bir hədisini sizlərə xatırladıram. Həzrət Muhammed əleyhissalam hədisində belə demişdir. İnsan öldüyü zaman əməl dəftəri bağlanır. Yalnız və yalnız üç əməli istisna olmaqla.
əməllərdən biri hər əgər ölən kəs dünyada bir elm insanlar üçün, bəşəriyyət üçün faydalanacaq bir elm, bir ixtira qoyub gedibsə, Allah ondan ona savab yazar. İkincisi, əgər dünyasını dəyişən kəs bir bulaq, körpü, məktəb, yol və bunun kimi insanlara fayda olunacaq bir şeylər qurub dikib dünyadan gedibsə, hər insanlar ondan faydalandıqca ondan ona savab çıxar. Üçüncüsü isə əməli salih insanlığa, vətəninə, dövlətinə, xalqına, dininə, millətinə faydalı olan bir evlad qoyub gedibsə, hər o evlad gördüyü o xeyir işlərdən Allah Taala onun dünyadan köçən atasının və yaxud da anasının ruhuna savab yazar. Səməd müəllim də Peyğəmbərimizin dediyi bu kəslərdəndir ki, o dünyadan köçəndən sonra vətənimizə, Azərbaycanımıza mədət müəllim kimi, Mamed əmmi kimi xeyrəçi oğullar qoyub getmişdir ki, onlar da bu günümüzdə vətən üçün gördüyü bu işləri Allah Taala savabını həmi onların mərhum atası Səməd müəllimin anasının və eləcə də Azərbaycanımızın bütün dünyadan köçənlərimizin ruhlarına savab olaraq yazır. Allah Taala Quran-ı Kərimin Hud surəsinin 115-ci ayəsində buyurmuşdur ki, and olsun ki, Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Həqiqətən də Allah yolunda, vətən yolunda, xalq yolunda hər kəs zərrə qədər bir iş görsə, Allah Taala onu həm insanlara sevdirər, həm dövlətimizə sevdirər, həm də ki, Allah öz qatında həmin şəxsi özünün sevdiyi bəndələr sırasına bərqərar edir. Allah Taala vətən üçün, xalq üçün çalışan mədət müəllim kimi Azərbaycanımızın bütün xeyrəçi insanlarını var eləsin. Mədət müəllim başda olmaqla Lənbəran kəndimizin abadlığında maddi dəstək verən, mənəvi dəstək verən, fiziki dəstək verən, hüquqi dəstək verən Lənbəran kəndimizin və Azərbaycanımızın bütün xeyrəçi insanlarını var eləsin. Mən də bir kanal rəhbəri olaraq, eyni zamanda Qarabağ İdman Təşkilatının rəhbəri kimi müəllimim, mərhum Səməd müəllimin adına inşa olunmuş Ehsan bulağının 21 il geriyə səyahat edərək bugün 2024-cü il tarixində sizlərə çalışdım ki, qəlbimdən, fikrimdən, məhəbbətimdən gələn bütün düşüncələri sizlərə çatdıra biləm. Allah Səməd müəllimə rəhmət eləsin, Mədət müəllimdən razı olsun. İnşallah xeyrəçimiz Mədət müəllimin dövlətimizə, xalqımıza, millətimizə dəstək nöqtəyi nəzərindən tikdiyi Şəhidlər adına Ehsan Abdə kompleksini və digər Ehsan bulaqlarını çəkib sizlərə təqdim edəcəm. Allah Taala vətənimizin, dövlətimizin bütün yaxşılarını var eləsin. Allah Azərbaycanımızın, dövlətimizin bütün yaxşı insanlarını var eləsin. Mən də Baxşeyş müəllim olaraq baxdığınız bu kanalın rəhbəri, eyni zamanda ikinci dan qara kəmər ustası, Qarabağ İdman Təşkilatının rəhbəri olaraq xoşbəxt insanam ki, idman fəaliyyətindən də əlavə vətən üçün, dövlət üçün yüzlərlə idmançı yetişdirib dövlətimizin bayrağını yüksətdiyim xidmətlərdən də əlavə öz kanalımı vasitəsilə Azərbaycanımın, dövlətimin, prezidentimin, xalqımın, elimizin, obamızın, millətimizin, məmləkətimizin xidmətindəyik. Allah tutduğumuz bu şərəfli yolla bizə yar olsun, dayaq olsun. Əziz və hörmətli izləyicilər, sizdən xahiş edirəm, kanalıma abunə olun, şərh yazın, like edin və paylaşın. Allah sizlərdən razı olsun.